Deyir, xoşbəxtliyi danışanda daha çox artar. Ağır günü danışanda azalar. Bəlkə 93-cü ilə qayıdaq. Canım ağrıyır, istəmirəm. Xoşbəxtsiz. Sözün hər mənasında deyirəm yəni. Hər mənada yox. Əgər sən 100% xoşbəxtsənsə, sən bezə bilib özünü öldürə bilərsən. Həyatın marağı olmaz. Heç olubmu ki, özünüzü öldürmək istəmişsiniz? Bir dəfə olub. Anam dünyasını dəyişəndə. Nə etdiniz? Mamanı buradan xəstəxanadan aparanda rayona, orada dəfin eləməli idik. Mamanı evdəkilərlə yola saldıq. Mən də öz maşınımı gəldim ki, götürüm. Bunu duydu qardaşım. Qardaşım gəldi, mən sürən maşına oturdu. Mən dedim ki, yolda elə bir yoldan gedirdim ki, mən rayona. O yoldan maşını belə bıraxaz dedim ki, aşsın gedim də mən. Özünüzü öldürmək istəyirdiniz. Bilirdinizmi ki, ananız dünyasını dəyişəcək? Yox, yox. Bir anda oldu yəni? Bir anda oldu. O həkimin səhv əməliyyatının ucubatına mənim anam dünyasını dəyişdi. Mən ölmüşdüm, mən havalanmışdım. Əməliyyata girdi, əməliyyatdan çıxdı. 15 dəqiqə sonra gözün yumdu. Gördünüz mü əməliyyatdan çıxandan sonra? Dayanmışdı başının üstündə mamamın. Mamam orada mənə çox xeyr dua verdi. Açdı gözünü, belədi, buy, mətənin. Sonra belə gözün açdı, baxdı üzümə, belədi, oğlum, qızım mətənin. Yaşamağım, geyimim, kezimim, hər şeyim mətanət. Bala dedi, Allah səni dedi, bu dünyada dedi, heç vaxt quyuya salmasın. Ondan sonra gözümü açdım ki, mən xəstəxananın həyətində torpağın içindəyəm. Belə o qədər mənə ora-bura dartıblar, saxlamaq istəyiblər əlimi, qolumu. Ki, yəni, gördüm torpağın içində eşələnirəm mən, mən yoxam. Ondan sonra qalxmadım ayağa, özümə gəlmədim. Vay, vay, vay. Mətənə xam, anınız üçün darıxırsınız. Bir saniyə belə yadımdan çıxır ki, mən çox ağlamışam, mən yorulmuşam, mən gülmək istəyirəm, mənim gözlərim içi qəmlə doludur. Tez dünyasını dəyişdi, doymadıq, doymadıq ondan, o doymadıq ondan. İndiyə nə qədər də, mən deyirdim, bu adam elə bil ki, ehtiyacı olardı, bu adam elə bil ki, fiziki cəhətdən də bu insan ağrısıydı və yaxud onu otuzdurardıq oradan, tərpənməsiydi, amma oturaydı, danışmayaydı. Razıydım. Bir ömür ona baxmaq istəyərdiniz. Nə danışırsan, ömrümün axırına qədər. Canımı qurban elərdim ona. İndi burada sağ olsaydı, nə danışardınız, neyin yerdəyiz? Heç nə, doyunca baxıb, qucaqlayıb ağlayardım. Danışmazdım ki, mən. Mən dilim tutulardı, mən ancaq baxardım. Mən pis oluram, mən dolur gözlərim. Mən ancaq ona baxardım, deyərdim ki, niyə? Niyə məni bu vəziyyətdə qoydun, tək getdin?